İyulun 26-sında Dövlət Sərhəd Xidmətinin Sahil Mühafizəsinin Baş Komanda Nəzarət Mərkəzinə İran bayrağı altında üzən Şəbahəng quru yük gəmisinin Lənkəran reydində sahildən 15 mil məsafədə batmaq təhlükəsi ilə üzləşməsi barədə məlumat daxil olub. Cənub istiqamətində dövlət sərhədinin mühafizəsini həyata keçirən tufan tipli sərhəd gözətçi gəmisi dərhal hadisə yerinə göndərilib. Bundan başqa əraziyə Fövqəladə Hallar Nazirliyinin 2 helikopteri cəlb olunub. Sərhəd gözətçi gəmisi və helikopterlər hadisə yerinə çataraq xilas etmə əməliyyatına başlayıb. Batan gəminin 9 nəfərdən ibarət olan ekipajı tam heyətlə xilas edilib. Gəmi heyəti xilas edildikdən sonra saat 16:22-də gəmi batıb. Gəminin xilas edilmiş heyət üzvləri Bakıya gətirilib. Heyət üzvlərindən 7 nəfəri İran, ikisi isə Hindistan vətəndaşıdır. Gəminin batmasına səbəb kimi ağır yükün olması və fırtınalı hava şəraiti göstərilir.